Can Azerbaycan Salam, hər vaxtınız xeyir olsun əziz dinləyicilər. İctimai Radionun efirində Can Azərbaycan verilişi başla. Aparıcınız mənəm, Pərvane Nadirqızı. 2 gündür ki Türkiyədə baş verən izlədiyimiz hadisələr hər birimizi ürəyinə ağrıdır. Əlbəttə ki, ürəyimiz Türkiyə ilədir, dualarımız Türkiyə ilədir. Tanrı Türkiyəmizi qorusun. Bugünkü verilişimizdə biz zəlzələlərin tarixinə nəzər salacayıq. Ümumiyyətlə elmi qaynaqlarda, qədim mənbələrdə hətta deyərdim ki, zəlzə lər haqqında nələr yazılır? İnsanların sınaq kimi qarşıladığı bu təbii fəlakət hadisəsi tarix buna zaman-zaman şahid olub və bugünkü verilişimizdə də məhz tarixi aspektdən məsələyə nəzər yetirəcəyik. Qonağımız tarix üzrə fəlsəfə doktoru, dosent Mübariz Ağalılıdır. Mübariz mənim xoş gəlmisiniz verilişimizə. Təşəkkür edirəm. Mübariz mə'əm, zəlzələlər haqqında ilk elmi məlumatlar hansı dövrdən başlayır? İlk növbədə məndə bir ziyalı olaraq ziyallar adından, alimlər adından, ə, qardaş Türkiyədə baş verən ə, bu ağır zəlzələdə həlak olanlara Allahdan rəhmətləyirəm, yaralananlara dəvə şəfa arzulayıram və təbii ki, Türkiyəli qardaşlarımız, alimlər, ziyallar bilsinlər ki, Azərbaycan həmişə Türkiyənin yanındadır. Daha Atatürkün dediyi kimi Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimizdirsə, biz də eyni zamanda onu deyirik ki, Türkiyənin sevinci bizim sevincimiz, kədəri bizim kədərimizdir. Bugünkü ağrı-acılı gündə biz Türkiyə qardaşlarımızın, Türkiyəli soydaşlarımızın yanındayıq. Məlumdur ki, eyni zamanda bir neçə gün öncə cənab Azərbaycanın Xoş şəhərində də zəlzələ baş verdi. O da da bizim qardaşlarımızın ölənlər, yaralananlar oldu, böyük dağıntılar oldu. Onunla da bağlı ölənlərə mən Allahdan rəhmət diləyirəm, yaralılara Allahdan şəfa arzulayıram. Təbi qeyd etdiyiniz kimi həqiqətən də ümumiyyətlə insan cəmiyyəti, bəşər sivilizasiyası yaranandan zəlzələlər mövcuddu, zəlzələlər baş, baş veribdi və sözsüz ki, təbi qeynaqlarda, yazılı mənbələrdə, orta təsir qaynaqlarda zəlzələlər haqqında geniş məlumatlar vardır. Ümumiyyətlə zəlzələlərin tarixi ən qədimdən ilk yazılı qaynaqlarda, mix yazılarda, Eradan əvvəl 2050-ci ilə təsadüf edir. Mix yazılarda 2050-ci ildə deməli Fələc sayı sahi sahilində zəlzələlərin baş verməsi haqqında məlumatlar vardı və ondan sonraki dövrlərdə isə istər qədim mənbələrdə, istər orta əsri qaynaqlarında zəlzələlər haqqında geniş məlumatlar mövcuddur. Hı -hı. İstər Anadolu bölgəsində, istər Azərbaycanda baş verən zəlzələlər haqqında məlumatlar var, fərqli baxışlar var. Hətta bu zəlzələlərdə ölen insanların sayı haqqında da məlumatlar var, rəqəmlər var. Bu, ə, istər Anadolu bölgəsində, istər Azərbaycan bölgəsində bu zəlzələlərin mövcudluğunu təsdiq edən sənədlərdir. Sözsüz ki, bunların miqyasına görə də böyük zəlzələlər vardır. Yəni elə zəlzələlər var ki, hətta burada 250 min nəfərin ölməsi haqqında məlumatlar var. Eyni zamanda ə, elə zəlzələlər var ki, orada ə, insan itkisi az olsa da, çoxsaylı binaların məhf olması haqqında geniş məlumatlar var. E, təbii ki, bu coğrafi relyeflə bağlıdır. Eyni zamanda Hətta mən bir məsələni deyim ki, elə zəlzələlər var ki, onun o qədər təbi gücü, ağırlı, acılı olub ki, müəyyən o folklorlarda, müəyyən deyək ki, o insan atalar sözlərində də bu deyimlər var. Məsələn, 1948-ci ildə bilirsiz ki, Türkməstan Aşgabat şəhərində Məli. böyük bir zəlzələ baş verdi. O 1948-ci il zəlzələsində 110 min nəfər insan həlak oldu. 10 minlərlə insan yaralandı. Hətta o insanlar arasında bu Aşgabat zəlzələsə batan kimi belə bir məlum Zaten. var. E, eyni zamanda mənisə bir məqamda deyim, 1859-cu ildə təbii ki, biz danışacağıq, Şamaxıda zəlzələ baş verir. O zəlzələdə də təəssüflər olsun ki, 100 minlərdən çox Azərbaycanlı həlak olur. Çox mm -hmm. təəssüflər olsun ki, həmin Şamaxı zəlzələsində və həmin o zəlzələdə də bu gün də o zəlzələdən sonra bir deyim qalıb bizim folklorumuzdakı Şamaxı batan kimi batdı. Beyni. Yəni bir fəlakət baş verəndə deyirlər ki, şamaxı batan kimi batdı. Yəni deməyim ondan ibarətdir ki, yəni bu zəlzələlər o qədər dağıntılı, o qədər fəlakətli hadisə olur ki, insanların o düşüncəsində, folklorunda, ənnəsində demək olar ki, 10 illərlə, 100 illərlə bu deyim yaşayır. Mərhəbət müəllim, tarixçilərin bəs əsərlərində bu təbii fəlakət hadisəsi necə təsvir olunub? Məsələn, Musa Qalanqatlının Alban tarixi əsəri var. Mən sizin araşdırmalarınıza da baxdım. Siz öz araşdırmalarınızda həmin əsərin adını çəkmisiniz və bayaq mifi yazılar dediniz. Çox maraqlıdır ki, elm-texnikanın bu qədər inkişaf etmədiyi bir dövrdə insanlar zəlzələni necə təsvir edirdilər? Bildirirsiniz təbi ki, o daha çox o mənbələrdə zəlzələlər zəlzələlərlə eyni zamanda ümrükdə təbii fəlakətlərlə bağlı verilən məlumatlar, biraz ədəbi formada, biraz rəvayət formasında, biraz deyək ki, o e, hansa bir faktoloji məlumatlar əsasında və yaxud da eyni zamanda insanların söylədikləri fikirlər əsasında öz ərsini tapıbdı. E, Musa Qalanqatlı bilirsiniz, Erşanov təsirlər Azərbaycan alban tarixçisidir. Demə 427-ci ildə 5-ci əvvəllərində Gəncədə böyük bir zəlzələ baş verir. O zəlzələnin e, deməli təsviri Musakallankatın Alman tarixə əsərində var. Hı -hı. Çox maraqlıdır ki, bu necə bir dəhşətli zəlzələ olsa, Musakallankatla qeyd edir ki, böyük bir tufan qopdu və bu tuf tufandan sonra demir olar ki, yer üzündə heç bir canlı qalmadı. Yəni bunu o qədər bir poetik formada, bir deyək ki, e, e, rəvayət formasında təsvir edir ki, yəni bundan sən dəhşətə gərsən, yəni canlı həyat bir anda yoxa çıxır. Yəni bu Musakallankatın ağaclarında əks olunubdur. Həmin Zəzcələdə 10 minlərlə insanın ölümü haqqında məlumat var. Musakalan kitabında məlumat verir. Sonra 1042-ci il bilirsiz Təbrizdə Zəzcəl e, olubdur. Çox böyük bir ağır Zəzcəl olubdur. Tarixi mənbələrdə məlumat var ki, həmin Zəzcəldə 40 min, 50 min nəfər insan həlak olub Təbriz Zəzcələsində. Çox maraqlıdır ki, Azərbaycanın görkəmli, nə deməli, şairlərindən biri həmin Zəzcələlərin dövrün, deməli, şairi həmin o Zəzcələni görmüş insan qətran Təbrizi o zəlzələlər şahid olubdur. Hətta o zəlzələ o qədər fəlakətli olub ki, onun deməli 53 bəytdən və 31 bəytdən ibarət həmin zəlzələ ilə bağlı qəssidəsi var qətran Təbrizinin. Hmm. Həmin o, mənzum əsərə baxanda insan dəhşətə gəlir ki, həqiqətən bu zəlzələ zəlzələni elə poetik təsvir eləyir ki, onun fəlakətlərini bu gün də elə bil ki, o zəlzələlərindən baş verən hadisələri demək olar ki, yaşayırsan. Sonra bir məsələni də qeyd etdim. 1100 bilirsiniz ki, 39-cu ildə Gəncədə böyük zəlzələ baş verdi. Bu da çox bö böyük miqyasına görə, dağ antlarına görə ən böyük zəlzələlərdən biridir. Hətta bilirsiniz ki, həmin o zəlzələdən sonra Kəpəz dağı uçub gəlib, demək olar ki, Gəncə çayının qarşısını kəsmişdi və göy-göy yaranmışdı. Həmin o 1139-cu il zəlzələsini təsəvvür edin ki, Nizami Gəncəvi İskəndərnâme əsərində təsvir eləyir. Orda o Gəncənin nə qədər o fəlakətlərin baş verməsini çox poetik formada əks-ləddir. Yəni ümilikdə zəlzələlər haqqında, təbii fəlakətlər haqqında tarixi qaynaqlarda çox geniş məlumatlar var. Tək zəlzələ deyil, epidemiyalar haqqında məlumat verilir. Məsələn, zamansa deyim, Atabey Eldənizlər dövrünün müəllifi Ravəndin bir məlumatı var. Deyir ki, Anadoluya yürüş zamanı Atabey Eldənizlərin qoşunda böyük bir taun xəstəliyi yarandı. Deyir qoşunun yarısı qırıldı bədir məcbur qalıb deməyolar ki, onlar qoy, yürüşü dayandırdılar. Bax belə məlumatlarımız var. Anadolu'da və e, yəni ümumiyyətlə Anadolu ərazisində, Türk ərazisindəki zəlzələlər, bunlar tarixin gedişatını necə dəyişib? Dünya tarixində bütün bölgələrdə zəlzələlər olduğu kimi, Anadolu'da da Çox saylı zəlzələlər olub. Özü də dəhşət budur ki, ümumiyyətlə o tarixi qaynaqlarda baş verən hadisələri biz izlədiyimizdə görürük ki, demək olar ki, orada daha çox zəlzələlər olubdı. Özü də ki, bilirsinizsə, seismoloji baxımdan Anadolu bölgəsi çox həssas bir bölgədə yerləşir. Özəllik çox təəssüflər olsun ki, mən o tarixi qaynaqlara baxdığımda və eyni zamanda 12 deməli Richter şkalası ilə o dərəcələrə bölünəndə görürsən ki, ən çox dərəcəsi yüksək olan zəlzələlər məsəl təəssüf ki, Anadolu bölgəsində Anadolu bölgəsində baş verir. Ümumiyyətlə Anadolu bölgəsində ilk zəlzələlərin baş verməsi erkən orta əsrlərə təsadüf eləyir. 5-ci əsra, 5-ci-6-cı əsrlərə. Orda hələ bilis ki o dövrdə Bizans imperiyası idi. Həmin zəlzələdə, həmin zəlzələdə 250 min nəfər insanın ölməsi haqqında, həlak olması haqqında mənbələr var. Sonrakı dövrdə Osmanlılar dövründə 1668-ci ildə qaynaqlarda göstərilir. Türkiyənin Samsun şəhərində Çox böyük bir zəlzələ baş veribdi. Bu zəlzələ nəyə görə fəlakətdir? O zəlzələdə 10 min nəfərdən çox insan həlak olubdu. Həmin o Samsun zəlzələsində həlak olubdu. Hardasə 7.2 bar gücündə olan zəlzələ olubdu. Maraqlıdır ki, 1668-də Anadolu'da baş verən Samsun zəlzələsinə 1 il əvvəl Şamaxı'da zəlzələ baş vermişdi. Bax onu izləyirsən, o tarixi prosesləri. 1667-ci ildə bilirsiniz ki, Şamaxı'da da zəlzələ baş vermişdi. Çox təəssüfvar olsun ki, bu zəlzələdə 100 ə qədər insan həlak olmuşdur. Sonra 1669-cu ildə yenə də Şamaxıda zəlzələ baş verir. 1671-ci ildə yenə zəlzələ baş verir. Yəni bu silsilə bu proses davam eliyirdi. Bir məsələn də qeyd etdim ki, ə, bunu mütləq vurğulamalıyam. Türkiyədə baş verən zəlzələlərin And fəlakətçi 1900, deməli 39-cu ildə baş verən Ərzincan zəlzələsi olubdu. Onu mən mütləq şəkildə qeyd etməliyəm, çünki bilirsiniz ki, bir neçə gün əvvəl Türkiyədə baş verən bu zəlzələnin o episentrinə görə, dağıntılığına görə, onun o bal gücünə görə Ərzincan zəlzələsi ilə müqayisələr var və hətta Türkiyənin prezidenti Sayın Erdoğan da qeyd etdi ki, biz ancaq bu zəlzələni Ərzincan zəlzələsinə müqayisə edə bilərik. Təsəvvür edin ki, həmin zəlzələ 7.9 bar gücündə baş veribdi. Türkiyədə baş verən zəlzələ isə 7.4, 7.5 bar gücündə baş verib. Ona çox yaxındır. Yəni eyni ilə ərzincan. Hı -hı. Eyni zamanda dağıntı gücünə görə də çox yaxındlar. Təsəvvür eləyin ki, deməli rəsmi məlumatlarda Ərzincan zəlzələsində 33 min nəfərin ölməsi haqqında məlumat var. Deməli 100 mindən çox insanlarda insanın yaralanması haqqında məlumat var. Amma qeyri-rəsmi məlumatlara baxanda Təəssüfvar olsun ki, qeyd olunur ki, 200 minlərdən çox həmin Ərəncan zəlzələsində deməli insan həlak olubdu. Orda ürək ağrıdan bir məqamı da sizə demək istəyirəm. Bilirsiniz ki, hal-hazırda biraz texnologiya inkişaf o qədər gedib ki, qısa zamanda insanlara yardım, kömək, əl uzatmaq mümkün olur. Həmin dövrdə özdə Ərəncan zəlzələsi dekabr ayının 27-sində baş veribdi. Həmin Qışın dövrdə soruğu. o bölgə o qədər qar həddindən e. çox ya, ya deməli yağış ki inanın ki məlumatlar var ki 15 gündən sonra ora kömək çata bilibdi. 15 gündən sonra Ərzincan zəlzələsinə təbii şəraitə görə ancaq yardım eləyə biliblər. Bu da kütləvi orada demək olar ki itkilərin baş verməsinə səbəb olubdu. Bir hadisə məni çox təsirləndirdi. Çox təəssüflər olsun ki deməli Ərzincanın bir kəndində 400 nəfər, deməli adam yaşayırmış. O kənddə bir nəfər qız uşağı qalıbdı bütün insanlar hamısı izazələdə zəl ölüblər. Yəni bir nəfər Kənddən orada kəptən cəmi bir nəfər. Hətta orada məlumat var ki, 2 ildən sonra statistik e, deməli siyahyalma keçirilibdi. Həmin kənddə bir nəfər şəxsin olması haqqında məlumat veriblər. Çox təəssüflər olsun ki, yəni, o çox ağrılı acılıq məqamları məqamlar olurdu. Belə çox məqamlarda olsun. insanların sərgilədiyi mənəvi dəyərlər bu çox vacibdir. Hal-hazırda biz Türkiyəyə necə dəstək ola bilərik? Bilirsiniz, mən düşünürəm ki, təbii ki, bu tək nəzəri olmamaldı, praktiki dəstək olmalıdır. Üç istiqamətdə mən düşünürəm. İlk növbədə informativ baxımdan biz dəstək olmalıyıq. Çünki bilirsiniz ki, zəlzələlərin o dünya cəmiyyətinə çatdırılması üçün informasiyanın çox böyük əhəmiyyəti var, çox vacib e. məsələdir. Eyni zamanda bu bir dəstək xarakterlidir də olur. Ona görə də mən təbii ki, bu var ilk gündən Azərbaycan cəmiyyəti, Azərbaycan insanları sosial şəbəkələr üzərindən, informativ əlaqələrlə və demir, digər vasitələrdən istifadə edərək Anadolu qardaşlarına öz dəstəklərini göstərilir. Bu birinci istiqamətdir. İkinci istiqamət mənəvi dəstək olmaqdır. Yəni deyək ki, müəyyən əlaqələrlə mənəvi dəstək verilməlidir. Üçüncü istiqamət isə təbii ki, maddi yardımlar. Ən sevindirici hal ondan ibarətdir ki, artıq bilirsiniz ki, Azərbaycanda çoxsaylı yardım cəmiyyətləri yaranıbdır, fondlar yaranıb banklarda hesablar açılıbdı və artıq Azərbaycan cəmiyyət olaraq bir var dövlətin yardımı, artıq dövlət ilk gündən öz yardımını etdi. B dövlət öz dəstəyini bu və digər formada sistemli şəkildə Anadolu, Anadolu qardaşlarımıza göstərəcək. Biz cəmiyyət olaraq nə etməliyik və cəmiyyət olaraq, fərd olaraq biz bu yardımlarda qardaşlarımıza kömək etməliyik. Mən bir məqalənizi oxumuşdum mübariz mənim. Türk Azərbaycan qardaşlığı ilə bağlı idi. Siz bunun çox dərin köklərini araşdırmışdınız. Bilirsiniz, bir millət iki dövlətin bir-biri ilə tarixən bağlı olması istənilən bir anda, istənilən bir gündə. Təbi, bir siz e, tək e, qardaşlıq, dostluq e, hardasa hansısa bir siyasi strategi maraqlara görə qurulmur. Dostluq, qardaşlıq ürəkdən gələn, mənəviyyatdan, ruhdan gələn bir məsələdir və ona görə də biz həmişə qeyd etdiyiniz kimi müəyyən qaynaqlara baxdığımızda, araşdırmalarımıza baxdığımızda görürük ki, həqiqətən də bu həmişə olubdur. Xüsusilə də 20-ci əsrdən başlayaraq Azərbaycan-Türk qardaşlığı, Azərbaycan-Anadolu dostluğu sıx bir mənəvi, psixoloji, ruhi bir formada özünü ifadə edibdir. Mən bir faktı sizin diqqətinizə çatdırmaq istəyirəm. Bilirsiniz ki 1914-cü ildə Birinci Dünya Müharibəsindən sonra Şərqan adında böyük ruslarla bir müharibə baş verir. Orda çox saylı bizim türk qardaşlarımız əsir götürülür və onlar Bakıya gətirilir. Və onlar Bakıda deməli inanın ə, həbsxanada yatarkən gizli yollarla bizim nənəki kişilərimiz, xanımlarımız müəyyən yardımlar toplayaraq onları həbsxanada həmin insanlara kömək edirlər. Yəni bu içdən gələn bir məsələ idi. Biz bunu Sanaqqala döyüşündə gördük. Sanaqqala döyüşündə Azərbaycanlılar bacardıqları qədər türk qardaşlarına kömək edədilər. Biz bunu, deməli, Bakının azad olunmasında gördük. 1918-ci il sentyabrın 15-də Bakı Türk Qafqaz İslam Ordusunun azad olunmasına Türk qardaşlarımızın bizə dəstəyində gördük. Və sonrakı dövrlərdə, təsəvvür edin ki, 1940-50-ci illər, 60-cı illərdə Türkiyə prezidentləri Siyə səfər eləyər. Onların o protokolunda bir dənə tələbləri var idi. Biz eyni zamanda gedib Bakını görməliyik. Və onların həmin o baxanda həmin sənədlərə Bakıda SSR dövründə onlar nə coşqu ilə Azərbaycanlılar qarşılayırlar. Azərbaycan cəmiyyəti nə qədər bunu göstərir ki, hətta SSR dövründə, Sovet dövründə də o türk-azərbaycan qardaşlığı heç vaxt ölməmişdi. Bunun nə qədər qarşısını almağa çalışsalar da, bu proses davam eləyirdi. Və təbii ki, bunu biz davamlı olaraq 1991-ci ildə müstəqilliyimizdən sonra da biz bunu gördük və bunu sonrakı dövlətlərdə də dəstəklərdə də gördük. Eyni zamanda xüsusilə bilirsiniz ki, bunun ən kulminasiya nöqtəsi ikinci ikinci Qarabağ savaşında baş verdi və Türkiyəli qardaşlarımızın böyük bir mənəvi dəstəyi ilə, siyasi dəstəyi ilə biz sözün əsl mənasına düşmənlərimiz üzərində zəfər çaldıq, qələbə çaldıq. Ona görə də mən hesab eləyirəm ki, Türk-Azərbaycan qardaşlığı həqiqətən bir əbədidir, əzəlidir. Çünki biz etnik cəhtdən qardaşıq, biz mənəvi cəhtdən birik. Bizim mədəniyyətimiz birdir, bizim dinimiz birdir. Ona görə də burada heç bir fərqlilikdən söhbət gedə bilməz. Hətta, hətta tarixın bir çox mərhələlərində demək olar ki, biz eyni boylardan, Oğuz boylarından gələn insanlarıq. Biz yəni hətta Türk uşaqlarının digər boylarından da deyirik. Biz e, Türkiyə qardaşlarımız eyni zamanda biz Oğuzların eyni qolu yox. Ona görə də bizim heç bir fərqimiz yoxdur. İstanbullu, e, Vanlı e, deyək ki, birlikli kimdirsə, Təbrizli, Şirvanlı, Naxçıvanlı, Şamaxılı da eyni insanlardır. Heç bir fərqi yoxdur. Bəli. Məvaris mə'əm, siz bayaq Xoydakı zəlzələni də qeyd elədiniz. Ümumiyyətlə, bu Azərbaycan ərazilərində tarixən zəlzələlərə şahidlik edib, elə deyilmi? Bəli. Məsələn, siz öz araşdırmalarınızda bununla bağlı hansı faktları ortaya çıxardınız? Hansı mədəniyyət abidələrinə zərər dəyib? Məs zəlzələlər nəticəsində onlar yer üzündən silinib. Təbrizdə ən ağır zəlzələlərdən biri 1042-ci ildə qeyd etdiyim deməli Təbriz zəlzələsidir. Bu zəlzələdə tarixi qaynaqlarda 50 min nəfər adamın ölməsi, əhalək olması göstərilir. Orda təsəvvür edin ki, deməli mənbələrdə məlumatlar var ki, 15-dən çox cümə məscidi demiyurlar ki, faktik olaraq yer üzündən silinibdi. Onlarla karvan saraylar yer üzündən silinibdi. Çox təəssüflər olsun ki, sonra orada mədrəselər, deyirlər, nə qədər orada mədrəselər vardı, mədrəselər, demək olar ki, artıq hamısı məfulubdu. Ümumiyyətlə təsərrüfata çox ağır ziyan dəyibdi. O vaxt da məlumatlar var mənbələrcə ki, Təbriz zəlzələsinə təsərrüfata çox böyük ziyan dəyibdi. Tək bu 1042-ci il zəlzələsi deyil. Bunu qeyd etdiyim kimi qatran Təbrizi hətta öz əsərlərində bunu ülə yarısı ilə təsvir edibdi. Təxminən 1042-ci il zəlzə ünsə 1640-cı ildə yenə Təbrizdə zəlzələ baş veribdi. Həmin bu zəlzələdə də böyük demək olar ki, fəlakətlər təsvir olsun ki, baş veribdi. Ənənəvi demək olar ki, dağıntılar baş veribdi. Hətta 1640-cı il zəlzələsində bilirsiniz, Təbrizdə Saidabat meydanı var. Orda böyük bir Cümə məscidi olubdu. Ümumiyyətlə məlumat var ki, mənbələrdəki o Cümə məscidi tamamilə dağılibdi tamamən da, tamamən dağılibdı. Amma so, bir maraqlı məlumata da rast gəlinir. Avropa səyyahları, xüsusən də Avropa səyyahları Təbrizə gəldikdə o zəlzələlər haqqında məlumat verirlər və qeyd edirlər ki, buna baxmayaraq qısa zamandan sonra cəmiyyət bu zəlzələlərin fəlakətlər aradan qaldıra bilib, yenidən şəhər başlığı təşkilənməyə. Yəni bu onu göstərir ki, bu zəlzələlərə rəğmən, baxmayaraq əhali demək olar ki, pesimizmə qapılmayıb və bu zəlzələləri demək olar ki, aradan qaldırması gücünə malik ola biliblər. Yəni məncə əsas məsələ də budur. PESİMİMİZƏ QAPILMAMAQ. Bəli. Əsas odur ki, PESİMİMİZƏ QAPILMAQ LAZIM DEYİL, çünki bu Allah talanı göndərdiyi təbii fəlakətdir. Bəli. Yəni bunun qarşısına dəyanətlə, iradə ilə, fəal şəkildə çıxa biləriksə, həmin o dağıntılar aradan qaldırmaq mümkün ola bilər. Mübarizmən İnsanların düşüncəsi, yəni qədim insanların düşüncəsi, inancı da fərqli olub. O baxımdan ki, mən verişin əvvəlində də qeyd elədim ki, bugünkü kimi elm-texnika inkişaf etməmişdi. Çox maraqlıdır ki, yerin silklənməsi, o mifik Dünya görüşündə insanlar bunu necə izah eləyirdilər? Bilirsizsə, e, insanların mifologiyası, dünya görüşü, bilisiz e, çox şaxtlıdır. Və onların bu dünya görüşüdə istərsə də istəmə, o zəh xüsusən də folklor nümunələrində, ədəbi əsərlərdə, hətta tarixi rəvayətlərdə maraqlıdır ki, əksini tapıbdı. Məsələn, çox maraqlıdır ki, bu zəlzələlər haqqında, təbii fəlakətlər haqqında bizdə e, nə ki, bizim o nağıllarımızda, eyni zamanda Yunan əfsanələrində də məlumatlar var. Məsələn, son onlar deyirlər ki hansısa yeri bir fövqə təbii qüvvə bunu divlə digər hansısa əlaqələndirirlər və deyirlər ki bu hərəkət etdiksə artıq yerdə bir hansısa bir zəlzələlər baş verir. Hansısa bir fövqə təbi deyirlər ki hansısa heyvanla əlaqələndirirlər və deyirlər ki bu hərəkət edəndə, demək olar ki artıq zəlzələlər baş verir, təbii fəlakətlər baş verir və eyni zamanda bunu bəzi məqamlarda deyək ki digər deyək ki fövqə təbii qüvvələrlə bunu deyək, qiymətləndirirlər. Bu da nə ilə, nə inə? lambda baldır bilirsiniz ki insan beyni, insan düşüncəsi e, təbi ki hadisələri zaman-zaman tam dərindən dərk etmək gücünə malik olmadığına görə istərsəmiz bunu niyə ləqplə, bunu fetişləşdirirlər? Məyən deyək ki, totamik hallarla, totamik hadisələrlə təsvir edirlər, əşlətlərlər. Bu da bizim, yenə deyirəm, demək olar ki, əksər xalqlar nümunələrimizdə var, əsərlərimizdə var, rəvayətlərimizdə var. Tək bizdə deyil. E, məsələn, Yunan əfsanələrində də bunlar haqqında məlumatlar var. Məsələn, orada Herakl'ın 12 qəhrəmanlığı haqqında bir oların bir rəvayət xarakterli əsər var. Orada da. Deməyolar ki, məlumatlar haqqında çox geniş demək, əks olunur, təsvir olunur. Sonra deyək ki, Azərbaycan hətta ədəbi nümunələrində, nəzm əsərlərində var. Ərəb qaynaqlarında var. Ərəb qaynaqlarında təsvir olunan rəvayətlərdə bir çox deyək ki, fövqəladə hadisələr, demək olar ki, onlar təbii ki, bu e, dediyim kimi totemik məsəllərlə, animik məsəllərlə təsvir olunur. Ən əsas məsələlərdən biri yenidən Türkiyənin üzərinə qayıtmaq istəyirəm. Mən bilirəm ki, siz dəfələrlə Türkiyədə elmi konfranslarda olmuşsunuz. Bu gün alimlərin çıxışlarını biz izləyirik. Zəlzələlər ilə bağlı mütəxəssislərin fikirlərini biz eşidirik ki, necə olmalıdır ki, gələcəkdə dağıntılar az olsun, insanlar bu qırğuları necə müəyyənləşdirməlidirlər və s., sər və üləxir. Amma yenə də ən əsas məsələ insan faktorudur. İnsanların bir-birlərinə olan yanaşmasıdır. Mən əminəm ki, Malatyalı dostlarınız var ki, siz onlarla əlaqə saxlamısınız. Yəni sonuncu dəfə əlaqə saxlayanda onların fikirləri, ümidləri haqqında mən istəyirəm siz danışasınız. Bilirsiniz, təəssüf ki, çox həqiqətində vəziyyət çox ağırdır. Mən dünən orada mənim Şərq Qonada yolu bölgəsindən çox yaxın dostum və el adamı, deməli, Haqqan Yılmaz var. Türkiyədə Tarix və Düşüncə jurnalının deməli baş redaktordur. Mən onun jurnalının hakim rəisiyəm. Onunla əlaqə saxladım. İnanın, onun həmin bu şəhərlərdə çox ürəy yarısı ilə danışdı. Mən ona bir başın sağ olsun diləyi ilə deməli zəng gəlmişdim. İnanın deyir, onlarla bizim qohumlarımız var ki, ümumiyyətlə məlumatımız yoxdur vəziyyətinə yerdədir. Yəni onlar artıq tək bir şəhərdə deyil, bilirsiniz ki, bu böyük bir bölgədə baş veribdi. Şəhərlərdə, onlarla yüzlərlə kəndlərdə baş veribdi. Ona görə də çox saylı insanlar haqqında məlumat yoxdur. Yəni onlar da öz qohumlarını tapa bilmirlər. Çox ürək ağrıdırcı bir məqamdır. Düzdür, biz nə qədər onlara mənəvi dəstək versək də, onlar bunu çox belə hətta o mənə dedi ki, mən sizin bu zənginizi çox böyük bir deyək, bir mənəvi təsirlilik kimi qəbul etdim. Yəni o çox böyük bir e, stimul kimi qəbul edir. Amma bütün hallarda inanın çox ağırdır. Çox ağırdır. Çox təəssüflər olsun ki, insanlar mən düşünürəm ki, mənəvi cəhətdən böyük sarsıntı keçirirlər. Ona görə də e, mən e, öncə də qeyd etdim. Bizim əlimizdən gələn mənəvi dəstəyi onlara etməliyik. Mənəvi dəstəyi onlara etməliyik. E, bacardığımız yardımları onlara etməliyik. Yəni nə bacarıqsaz etməli. Çünki siz necədir? Hal-hazırda o insanlara bizim mənəvi dəstəyimiz lazımdır. O insanlara bizim adi bir zəng onlara nə qədər dəstək ola bilər inanın. O baxımdan mən düşünürəm ki, bu olduqca vacib bir məsələdir. Biz bunu hər birimiz etməliyik. Çünki tək alimlərin ziyanları deyim, bilirsiniz ki, bizim cəmiyyətimizin əksər insanların onlarla əlaqələri var. Yəni elə bir inteqrasiya prosesi gedir e. ki, hamı onlara dəstək verməlidir. Sosial şəbəkələr üzərindən, telefon vasitəsilə, WhatsApp üzərindən biz onlara dəstəyimizi əsirgəməməliyik. Bu çox vacibdir. İkinci bir tərəfdən dediyim kimi maddi dəstək olmalıyıq, yardımlar olmalıdır, mütləq şəkildə yardımlar olmalıdır. Pa bir də ki mən düşünürəm ki ümumiyyətlə orada o əsas bilirsiniz o düzdür çoxları bu ə, tək bunu texnologiya ilə biz bağlamıq da. Yəni orada ə, bilirsiniz ki Türkiyə çox seismoloji, seismik aktiv zonadadır. Ona görə orada o zəlzələnin episentrini o qədər güclüdür ki, onun da təsiri orada çox ciddi fəsadlar yaradıbdı. Bilirsiniz köhnə tikililər də var, hamısı bu 40-50 illərdən qalan tikilərdir. Əsasən onlar çox dağılıbdı, onlar ə, demək olar ki artıq öz zamanlarını keçiriblər. Ona görə də mən hesab eləyirəm ki Ya xəbərəm ki, Türkiyə də bu mərhələni adlandacaqdır və bu sahədə bizim Türkiyədə təbii ki, böyük dəstəyimiz ola bilər və inşallah olacaqdır. Dövlət olaraq, cəmiyyət olaraq, insan olaraq biz bu dəstəklərimizi təbii ki, artıracağıq, kömək edəcəyik və yəni birliksiz necədir? Mən e, bucür düşünürəm ki, bütün hallarda bu o, mənəvi dəstək olsun, maddi dəstək olsun. Bu bəşəriyyətin inşafına xidmət eləyir, insanlığa xidmət eləyir. Biz bütün o ambisiyalarımızı qırağa qoymalıyıq. Çünki bizsiz necədir? Dünyada elə proseslər baş verir ki, artıq o biz siyasətdir, o strategiyadır, o strateji maraqlardır. Bu gün artıq Türkiyədə baş verən, Xoyda baş verən hadisələr bir insanlığın fəlakət dramıdır. İnsanlar bunu yaşayırlar və bütün insan olaraq dilindən, dinindən, etnik mənsubiyyətindən aslı olmayaraq e bu insanlara kömək olmalıdır. Çünki bu bəşəriyətdə bir insanlıqdır və hər bir millət buna necə münasibət göstərər? Ona görə də mən düşünürəm ki, tək Azərbaycan deyil, bütün dünya dəstək verməlidir Anadolu qardaşlarımıza. Bütün istər mənəvi baxımdan, istər maddi baxımdan və digər baxımdan bu dəstəklər olmalıdır və mən ümid eləyirəm ki, və ilk addımda da görüldü ki, Biz birinci olaraq ilk olaraq Azərbaycan bu dəstəyi göstərdi. Necə ki 2011-ci ildə Van zəlzələsində biz var idiq. Orda ilk olaraq, hətta bilirsiniz ki, o dövrdə İstanbuldan dəstək gələndən öncə Azərbaycan orada idi. Çox maraqlıdır ki, 2011-ci il Van zəlzələsi Zəl baş verəndə, bilirsiniz də, orada da hardasa bir 1000-ə qədər insan həlak oldu, 10 minlərlə insan yaralandı, e. böyük dağıntılar oldu Van zəlzələsində. -Zəl Təsəvvür edin ki, ilk olaraq ora yardıma gedən Azərbaycan oldu ilk olaraq. Ona görə də onlar bu gün onu unutmuyuplar. Bu bu, bu, bu gün də heç təsadüfi deyil ki, bir gündən sonra ilk ora yardıma gedən Azərbaycanlar oldu. Bunu bir də dünya mətbuatında hətta deyir ki, e, Türkiyədəki zəlzələdə ilk olaraq e, Anadoluya yardım edən Azərbaycan olubdu. Bunu artıq dünya mətbuatında yazmağa başlayıbdı. Bu da mən hesab edirəm ki, tək bizim bir mənəvi dəyər olaraq ordakıların bizim qardaşımız ə, olmasından da öncə bu Azərbaycan millətinin bir humanis düşüncəsindən, humanis yanaşmasından ə, irəli gələn bir məsələdir. Çünki biz nəyə görə biz ə, bu təbi fatlaşatlar vaxtı, hətta pandemiyadır dövrü tək Türkiyə kömək eləməmişik ki, dünya bizə kömək eləmişik, hətta qeyri-müslümanlara kömək eləmişik. Mən heç vaxt unutmaram, hətta 1988-ci ildə Ermənistan müharibə ə, Azərbaycan deməli müharibəsi gedə-gedə biz Svitak zəlzələsində 1988-ci ildə hətta Ermənlilərə yardım eləmişik. Ona yəni bu mütləq çoxların bunu bilməsi yəni, lazımdır. Yaxşı, hökuməti hələ tam dağılmamışdı və amma biz artıq müzakirə başlamışdı. Amma təəssüflər olsun ki, biz Teyarə ilə 1988-ci ildə Svitak zəlzələsinə yardım göstər göstərdik. Ermənlilər bizim təyyarəmizi vurdular. Çox təəssüflər olsun ki, yardım xarakteri ilə, dostluq xarakteri ilə? ilə uzatdığımız əli, onlar təəssür olsun ki, kəsdir. Yəni nəyi demək istəyirəm ki, bu bir mentalitetdir, bu bir xarakterdir, Bəlim. bu insanın içindən gələn bir məsələdir. Əgər sən Allah tərəfindən sənə verilmiş insanı dəyərlərlə maliksənsə, sən mütləq şəkildə bunu edəcəksən. Bəli. Mən sizə çox təşəkkür edirəm, Mübariz müəllim. Çox minnətdaram. Hər birimiz üçün Türkiyənin kədəri bizim kədərimizdir və bizi dinləyən hər bir kəs, hər bir kəsin ürəyində o görüntüləri izləyərkən keçirdiyi ağracını hiss eləyirik. Bir daha təşəkkür edirəm və dünən sizin bir məqalənizi oxudum. Bu zəlzələlərin araşdırılması ilə bağlı idi. Tarixi baxımdan elə bugünkü verilmişimizdə də biz bu haqqda danışdıq. Mən sizə bu araşdırmalarınıza görə təşəkkürümü bildirirəm. Bəlkə də kimisə fikirləşə bilər ki, axı heç də xoş olmayan bir hadisənin araşdırılması nəyə lazımdır ki? 5-ci əsrdə filan zəlzələ olub və yaxud 15-ci əsrdə filan zəlzələ olub. Amma tarix bizdə həmişə onu demək istəyir ki, ondan dərs götürək onlardan ibrət götürək və istənilən təbii fəlakətlərin qarşısında da insanların bir-birlərinə olan mənəvi dəstəyi, sayğısı bu çox vacib bir məsələdir ki, bu gün də biz hər birimiz türk qardaşlarımızın yanındayıq, onlarla bərabərik. Yalnız bunu deyə bilərik. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. İnatlarım. Əziz dinləyicilər, bir daha xatırladım ki, qonağımız tarix üzrə fəlsəfə doktoru, dosent, mübariz Ahalarlı oldu. Aparıcınız isə mən idim, Pərvanə Nadirqızı. Növbəti verilişlərdə görüşərik. Sağ olun, sağlamat qalın.